Bakıda həyat yoldaşını öldürməyə cəhdə təqsirləndirilən Elnur Əliyevin cinayətinin bəzi detalları məlum olub. Bakı Cinayətlər Məhkəməsi Nakimi Səbuhi Hüseynovun sədrliyi ilə keçirilən prosesdə prokuror Orxan Kəngərli ittiham haqqını elan edib. İstintaqla müəyyən edilib ki, o bu ilin mayın 16-sında arvadı Elnaz Əliyeva ilə telefonla əlaqə saxlayıb, qonaq getdiyi anası gildən evinə qayıtmasını tələb edib. Elnaz isə öz növbəsində onunla birgə yaşamaqdan bezdiyini və ayrılmaq istədiyini bildirib. Sözlü mübahisədən sonra Elnur qisas almaq niyyəti ilə arvadı Elnazı öldürmək qərarına gəlir. Sonra bıçaq götürüb qaynanası gilin evinə gedib, arvadın səsləyərək onunla getməsini tələb edib. Elnurun baldızı onun bacısına nəsə edəcəyindən ehtiyat edib, nənəsi Laçın Tatlıovanı çağırır. Hadisə yerinə gələn nənə ilə Elnur arasında mübahisə düşür və bu zaman Elnur qəflətən nənənin üzünə yumruq zərbəsi vurur. Bunu görən Elnurun balızı qonşuları köməyə çağırmaq üçün həyətə qaçır. Elnur isə onun arxasınca qaçaraq boynundan tutub üzərində olan bıçaqla xəsarət yetirir. Daha sonra o cinayətkar əməllərini davam etdirib arvadı Elnaz Əliyevanın üstünə hücum edərək, onu arxası üstə yerə yıxıb əlindəki bıçağı nümayiş etdirərək sənin başını kəsəcəm kəlməsini işlədir. Bu zaman Elnazın nənəsi Laçın Tatlıova mübahisəyə müdaxilə edəndə Elnur ona bıçaq zərbəsi endirir. Laçın Tatlıovanın onun əlində olan bıçağın tiyəsindən tutması səbəbindən barmaqları kəsilir. Həmin vaxtda Elnurun baldızı qonaq otağından götürdüyü su qabını onun başına çırpır. Elnur zərbə səbəbindən müvazinətini itirib yerə yıxılır və cinayət əməlini sona kimi başa çatdıra bilmir. Elnur Əliyevə qarşı Cinayət Məcəlləsinin 126.2.2-ci, 126.2.3-cü, yəni qəsdən sağlamlığa ağır zərər vurma və 29.120.2.4-cü, yəni xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla qəsdən adam öldürməyə cəhd maddələrlə ittiham irəli sürülüb. Orxan Rasifoğlu, Məhkəmə Xəbərləri.